Azərbaycanda icazələrin alınması və monitorinq sistemi yenidən aktivləşdirilib. Nazirlər Kabinetinin müvafiq qərarı ilə ölkəmizdə 14 dekabr 2020-ci il saat 0:00-dan 18 yanvar 2021-ci il saat 0:00-a dəyək sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq ediləcək. Həmin tarixlərdə Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəllabat, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıl rayon mərkəzlərində vətəndaşlara hərəkət məhdudiyyəti qoyulacaq. Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan Elektron Hökumətin İnkişafı Mərkəzinin Daxili İşlər Nazirliyi ilə birgə ərsəyə gətirdiyi xüsusi karantin rejiminin tətbiqi zamanı icazə ərin alınması və monitorinqi sistemi də qeyd olunan tarixlərdə fəaliyyət göstərəcək. Nazirlər Kabinetinin 8 dekabr 2020-ci il tarixli qərarı əsasında fəaliyyət sahəsinə icazə verilən qurum və təşkilatlarda çalışan şəxslər xidməti vəsiyə əsasında eyni zamanda icazə egovas portalından icazə alınaraq hərəkət edə biləcəklər. Portalda icazənin alınması üçün qurum və təşkilatların mühür səlahiyyətli şəxsləri müəyyən edilmiş əməkdaşları barədə məlumatları portala daxil edə bilərlər. Vətəndaşlar olduqları yeri tərk etmək üçün 81 0 3 qısa nömrəsinə SMS göndərməlidirlər və yenə də bir rəqəmi təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün 3 üç saat müddətinə verilir. 2 rəqəmi ərzaq və digər gündəlik tələbatmalarının və dərman vasitələrinin alınması, dövlət xidmətlərinin, bank, poçt və fəaliyyətinin davam etdirilməsinə icazə verilən iş və xidmət sahələrində göstərilən digər xidmətlərdən istifadə edilməsiz zəvrəti, həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün 3 üç saat müddət nə gündə bir dəfə verilir və yenə də həyat və sağlamlığa bilavasitə təhlükəli vəziyyət yarandıqda yaşayış yerini tərk etmək üçün SMS icazəsinin alınması tələb olunmur. Həmçinin şəxslər məhkəməyə və hüquq mühafizə orqanlarına çağırıldıqda SMS göndərilmədən yaşayış yerini tərk edirlər. Bu halda onlar məhkəməyə və hüquq mühafizə orqanına çağrılmalarına dair sənədi polis əməkdaşlarının tələbi ilə onlara təqdim etməlidirlər və yaxın qohumun dəfnində iştirakla bağlı Daxili İşlər Nazirliyinin 102 xidmətinə əlaqə saxlamaq vacibdir. Ümumiyyətlə vətəndaşlarımızda icazə sistemi ilə bağlı və ondan istifadə qaydaları ilə bağlı hər hansı bir sual yaranarsa, asan xidmətin 9108 çağırma mərkəzi fəaliyyət göstərir və bu mərkəzə müraciət edə bilərlər. Daxili İşlər Nazirliyinin əməkdaşlarının yoxlamaları zamanı müəyyən edilmiş hərəkət məhdudiyyətlərinin tətbiqi qaydalarını pozulmasına görə fiziki, hüquqi və vəzifəli şəxslər inzibati xətalar və cinayət məcəllələrində nəzərdə tutulmuş qaydada məsuliyyət daşıyırlar.